Məclisin bugünkü iclasında cari məsələlərin müzakirəsi zamanı deputat İqbal Ağazadən bir sıra maraqlı təkliflərlə çıxış edir. Məhkəmə sisteminin qüsurları olduğuna diqqət çəkən millət vəkilinə yapıcı deputat Siyavuş Novruzovun cavabı isə xüsusilə maraqlı olub. Amma bu dəfə Siyavuş Novruzov Molotov kokteyli ilə kotleti səhv salıb. Milli Məclisin bugünkü iclasının gündəliyi yenə də sıx idi. Deputatlar həm Hesablama Palatasının hesabatını müzakirə etməli, həm də gündəlikdə duran 7 qanun layihəsinə düzəlişlərə baxmalıydılar. Əlbəttə ki, cari məsələlər də öz yerində. İqbal Ağazadənin məhkəmə sisteminin yaratmaz fəaliyyətinə yönələn çıxışı da məhz cari məsələlər fonunda səsləndi. Deputat bugün Azərbaycanda gənc insanlara hansı ki adam öldürüblərinə uğurluq ediblər, sadəcə siyasi baxışlarına görə 7-8 il iş kəsilməsini dəhşət adlandırdı və Milli Məclisin amnistiya haqqında qanun hazırlamasının vacibliyinə toxundu. Nə vaxta qədər məhkəmə sistemində bu şəkildə proses davam edəcək? Nə vaxta qədər gənc uşaqları, cavan insanlar, o insanlar ki Azərbaycana xeyir verə bilərlər, o insanlar ki Azərbaycanın gələcəyini qura bilərlər, o insanları bu şəkildə həbsə atıb da 8 il, 10 il məhkumluq həyatı yaşadıb, sonra onları yararsız bir insan kimi cəmiyyətə buraxacaqlar. Deputat Siyavuş Novruzov isə görünür İqbal Ağazadənin cavabını verməyə tələsdiyindəndir ki, dili dolaşdı. O sualı həmin o uşaqları öyrədib əlinə Molotov kokteyli verən, əlinə daş verən, dəmir parçası verən, polisin üzərinə göndərən adamlara ünvanlar. Siyavuş Novruzovun kokteylə kotleti qarışdırması ancaq jurnalistlərin dodağını qaçırdı. Çünki bu çıxış zamanı deputatların əksəriyyəti deyəsən elə kotlet dalınca qaçmışlar. Parlamentin yeməkxanasından gələn qoxu ən azı məndə bu təəssürat yaratdı. Zalda oturanların başı isə söhbətə qarışmışdı. Ona görə də yenə səs vermə zamanı yetər sayı yetərli etmək üçün yetərincə cəhdlər oldu. Türklər demişkən ən çox çaba göstərən də Milli Məclisin operatoru Akif idi. Onun fədakarlığı sayəsində gör neçə deputat kotleti arxayınlıqla həzm rabidən keçirdi. Akif'in öz işindən məmnun qaldığı göz qabağındaydı. Elə parlamentin fəaliyyəti də. Ona görə də daha başınızı ağrıtmaq istəmirəm. Amma ürəyimdən keçən bir təklifi mütləq səsləndirmək istəyirəm. Milli Məclisdə boş qalan 3 deputat yerindən birinə Akif namizədliyini versin. Ondan əla deputat çıxar. Ən azı başqalarından fərqli olaraq yerində oturub düyməni basa bilər ki.